Ora müxtəlif ölkələrin parlamentlərinin nümayəndələri gedirdi. İndi görüm necə gedir ora. Bir heyət getmişdi Fransadan. Fransa parlament üzvləri. Əfsuslar olsun ki, sülhməramlı qüvvələr onlara bu icazəni vermişdilər. Halbuki biz sülhməramlı qüvvələr qarşısında məsələ qoymuşduk ki, bizim icazəmiz olmadan heç bir xarici vətəndaş Dağlı Qarabağa gedə bilməz. Amma bunun nəticəsində Fransa səfiri bizim Xarici İşlər Nazirliyinə çağrıldı, nota verildi, biz səssiz qalmayacağıq. İndi mənə məlumat verildi ki, Ermənistanın Xarici İşlər Naziri Xankəndiyə gedib, sən orada nə işin var? Müharibə onların yadından çıxmasın. Unutmasınlar ki, dəmir yumruq yerindədir. Bu səfərlərə son qoyulmalıdır. Biz xəbərdarlıq edirik. Əgər belə təxribat xarakterli addımlar atılacaqsa, Ermənistan daha peşman olacaq.